Sumqayıt şəhərində 1989-cu il təvəllüdlü Pərviz şəxsi münasibətlər zəminində yaranan mübahisə zamanı tanışı Novruz bəyə xəsarət yetirib. Pərviz 22 iyun 2023-cü ildə tanışı Novruz bəyə istifadə etmək məqsədi ilə vermiş olduğu istintaqla aşkar edilərək götürülməsi mümkün olmayan narkotik maddənin sonuncu tərəfindən narkotik maddə olmadığı və aldadıldığını bildirməsi səbəbindən aralarında mübahisə yaranıb. Mübahisə ilə bağlı həmin gün saat 18 radələrində Sumqayıt şəhəri Corat qəsəbəsi ərazisində görüşərək sakit yerdə söhbət etmək üçün birlikdə Sumqayıt şəhəri Novxanı bağları ərazisində Sarı Qaya deyilən yerdə yeni tikilmiş fərdi evlərin yerləşdiyi küçəyə gəliblər. Mübahisəni davam etdirən Pərviz Novruz bəyi aldatmadığını və narkotik maddə verdiyini deyib bununla bağlı söyüş söyüb. Lakin Novruz bəy onun sözü və söyüşlərinə inanmayıb. Bununla bağlı əsəbləşən Pərviz Novruz bəyin sifətinə bir neçə dəfə şillə zərbəsi vurub. Həmin vaxt Novruz bəy üzərində istintaqla aşkar edilərək götürülməsi mümkün olmayan bıçağı çıxarıb və ona göstərib. Pərviz bundan daha da əsəbləşib bu halı özü üçün qəbul edilməz hal kimi qiymətləndirib. Buna bəhanə edərək heç bir əsaslı səbəb olmadan üzərində gəzdirdiyi bıçağı çıxarıb və Novruz bəyin döş qəfəsinin nahiyəsinə qəsdən bir dəfə vurub. Hadisəni törədən Pərviz barəsində Cinayət Məcəlləsinin 126.2.4 ümumi təhlükəli üsulla xulqanlıq niyyəti ilə qəsdən sağlamlığa ağır zərər vurma maddəsi ilə ittiham elan edilib. Cinayət işi üzrə təqsirləndirilən şəxs qismində ifadə verən Pərviz ona elan olunmuş ittiham üzrə özünü qismən təqsirli bilib. O bildirib ki, özünü Cinayət Məcəlləsinin 126.2.4-cü maddəsi ilə deyil, həmin məcəllənin 126.1-ci qəsdən sağlamlığa ağır zərər vurma maddəsi ilə təqsirli bilib. Zərər çəkmiş Novruz bəy ilə heç bir ədavət və düşmənçiliyim olmayıb. Novruz bəyin istəyi ilə ona narkotik maddə vermişəm. Sonradan Novruz bəy ona verdiyim maddənin narkotik maddə olmadığını dedi və ona görə aramızda dava düşdü. Hər ikimiz söyüş söydük və əlbəyax olduq. Sonradan Novruz bəyə bir dəfə bıçaq zərbəsi vurdum. Daha sonra özüm Novruz bəyi xəstəxanaya apardım deyə Pərviz ifadəsində göstərib. Təqsirləndirilən şəxs bildirib ki, hadisə vaxtı Novruz bəyin də üzərində bıçaq olub. Mən Novruz bəyə bir dəfə bıçaq zərbəsi vurmuşam. Mənim Novruz bəyi bıçaqla vurmaq fikrim olmayıb. Özünə bir neçə dəfə şillə vurmuşam. Əvvəlcə Novruz bəy öz cibindən bıçaq çıxartdı. Daha sonra mən də cibimdəki bıçağı çıxararaq Novruz bəyə bir dəfə bıçaq zərbəsi vurmuşam. Novruz bəy ilə barışmışam, onun xəstəxanaya xərclərinin ödənilməsini də köməklik göstərmişəm. Biz dalaşanda yanımızda taksi sürücüsü Ceyhun olub. Dava olan zaman narkotik maddənin təsiri altında olmamışam deyə təqsirləndirilən şəxs ifadəsinə belə yekun vurub. İş üzrə zərər çəkmiş Novruz bəyin sözlərinə görə Pərvizdən pul qarşılığında onun üçün narkotik maddə təşkil etməsini istəyib. Pərviz də mənim üçün narkotik maddə təşkil etdi. Lakin həmin narkotik maddənin istifadə etdikdə onun narkotik maddə olmadığını, pudra olduğunu bildirdim. Buna görə də Pərvizlə aramızda mübahisə yarandı. Hadisə baş verən günü bir yerdə Corat qəsəbəsinə getdik. Orada mübahisələrimiz yarandı. Pərviz mənə əvvəlcə bir şillə vurdu. Daha sonra bir dəfə bıçaq zərbəsi vurdu. Bundan sonra taksi sürücüsü ilə məni xəstəxanaya apardılar deyə zərər çəkmiş şəxs ifadəsində göstərib. Bu cinayət işinə Sumqayıt Ağır Cinayətlər Məhkəməsində baxılıb, məhkəmənin hökmü ilə Pərviz 7 il müddətinə azadlıqdan məhrum edilib. Onun cəzasını ümumi rejimli cəza çəkmə müəssisəsində çəkməsi müəyyən edilib.